Ümummilli lider Heydər Əliyevin anım mərasimi Cəlləbat rayonunda da keçirilib. Azərbaycan xalqının ümummilli lideri, dünya şöhrətli siyasətçi Heydər Əliyevin əbədiyyətə qovuşmasından 16 il keçsə də, onun ideyaları və əməlləri daim yaşayır. Heydər Əliyev həyatını doğma xalqının azadlığına, müstəqilliyinə və milli tərəqqisinə həsr etməklə hər bir azərbaycanlının qəlbində özünə möhtəşəm abidə uzaldıb, xalqın ümummilli liderinə çevrilib. Ulu öndər Heydər Əliyevin anım günü ilə əlaqədar Cəlləbat rayonunun bütün yaşayış məntəqələrində, ərazi icra nümayəndəliklərində və bələdiyyələrdə, təhsil, səhiyyə və mədəniyyət müəssisələrində, idarə, müəssisə və təşkilatlarda tədbirlər, mərasimlər keçirilib. Azərbaycan Dövlət Pedaqoji Universitetinin Cəlləbat filialında və rayonun bütün ümumi təhsil məktəblərində dərs məşğələlərinin ilk saatları Ulu Öndərin anım gününə həsr edilib. Ümummilli lider Heydər Əliyev dəfələrlə Cəlləbada səfər edib, ölkəmizin bu dilbər cuşəsi, onun zəhmətsevər insanları haqqında gözəl, səmimi və xoş sözlər söyləyib. Dekabrın 12-sində rayonun minlərlə sakini şəhərin mərkəzi meydanında Heydər Əliyev parkına gələrək Ulu Öndərin abidəsini ziyarət ediblər. Ucu-bucağı görünməyən insan axını ömrünün xalqın xoşbəxtliyinə həsr etmiş dahi şəxsiyyətə göstərilən hədsiz məhəbbətin sübutu idi. Cəlləbat rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalov, hüquq mühafizə orqanlarının rəhbərləri, Yeni Azərbaycan Partiyası Cəlləbat rayon təşkilatının idarə heyətinin üzvləri, axsaqqallar, gənclər, tələbələr, məktəblilər, idarə, müəssisə və təşkilatların, ictimaiyyətin nümayəndələri Ulu Öndərin abidəsi önünə gül dəstələri düzərək xatirəsini ehtiramla yad ediblər. Cəlləbat rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalov Göytəpə şəhərində Heydər Əliyev adına Park Bulvarda və Heydər Əliyev adına alarkən bir saylı tam orta məktəbin həyətində ümummilli liderin abidəsini ziyarət edib və abidə önünə təzə tər gül dəstələri qoyub. Elvin Qudrətov, İlqar Mustafayev, Dünya TV. Ulu öndər Heydər Əliyevin anım mərasimi həmçinin Masallı rayonunda da keçirilib.